terapiya oldu səhər-səhər, Tofiq. Xüsusilə də təsəvvür edirəm ki, yorğun bir iş günündən sonra adam istəyir sakit bir köşəyə çəkiləsən, belə gözəl, həzin bir mahnının. Arada bu cür rəyimi boşaldıram. Çox gözəl bir vasitə tapmışsan, Tofiq. Məncə, musiqi terapiyasından başqa bir məqamdır. İnsanlar doğrudan da sən dediyin kimi rahatlanırlar, bəzən yorğunluğunu çıxarırlar. Hətta bəzən əsəb stresini də çıxarırlar. Hətta müalicə də olunurlar, məsələn deyim. Yəni, musiqi terapiyası ayrıca bir müalicə vasitəsi. Musiqi terapiyaları fərqli olur. Yox, eləsi var ki, daha da motivasiya verir, köklüyür, daha ruhlandırır. Yəqin ki, musiqidən asılıdır və sən həminki ruh halından çox şey mütləq, asıldır. Mütləq, mütləq, Avruhiyyədən. Bugün artıq payızdır və bu payız fəslində əlbəttə biraz o məsələn, sentimental məqamlara daha çox yer ayırırıq, melanxolik məqamlara yer ayırırıq. Mənə gəlir ki, musiqi terapiyasından danışdıqsa, onun faydaları və yaxud onun insanlara göstərəcəyi təsirlər məhz sürətdən bəlli olar. Baxaq. Elə insan tapılmaz ki, musiqini sevərək dinləməsin. Hər kəs özünə ruhən yaxın olan hansısa bir janra üstünlük verir və ona aid nümunələri dinləməkdən zövq alır. Seçimimiz bütün günümüzə özünə məxsus şəkildə təsir göstərir. Musiqi sağlamlığımızın qorunmasında da müəyyən rol oynayır. Elə musiqi terapiyası adlanan sahənin formalaşması da bunun nəticəsidir. Musiqi terapiyası birinci pedaqoji üsuludur. Bu tibbi üsul deyil. Və insanların musiqi vasitəsilə, belə desə, terapiyasına, musiqi vasitəsilə nitqinin inkişafına, diqqətinin, təfəkkürünün və eyni zamanda emosiyaların tənzimlənməsinə kömək edir. Amma müalicə eləmir. 4 sesiyadan ibarətdir. Bir mərhələ, 4 sesiyadan ibarətdir. Hər sesiyada minimal nəticələr verən və nəticələrin ən böyük hissəsi ən sonda görülən bir üsuldur. Musiqi terapiyasında xüsusi qulaqlıqdan istifadə olunur. Bu, sümük keçirici və qulaqlıq hissələrindən ibarətdir. Qulaqlığı taxdıqdan sonra isə bu cihaz vasitəsilə musiqini qoşuruq və terapiyaya başlayırıq. Psixologiyamıza təsir göstərən musiqilər əhval-ruhiyyəmizi yüksək dərəcəyə qaldıra bildiyi kimi sıfıra da endirməyə qadirdir. Buna görə də terapiya zamanı seçimimiz çox vacibdir. Burada daha çox vals, daha sonra burada Mozartın mahnıları var, musiqiləri var. Məsələn, daha həyəcanlıdır. Bu emosiya proqramıdır. Ona görə həyəcana gətirir insanı. Bu musiqilər yazılmaq üçün böyük bir orkestr çalır, böyük orkestr. Və həmin musiqilər çox professional şəkildə qeyd olunur, yazılır bu proqram üçün və daha sonra filtrdən keçirilir. Artıq heç bir səs olmasın, qıcıqlandırıcı olmasın, bir not belə səhv getməsin. Əbəs yerə demirlər ki, musiqi sərhəd tanımır. O, hətta psixoloji baxımından insanları kamilləşdirmək gücünə belə malikdir. Digər vərdişlərimiz kimi, musiqi dinləmə alışqanlığımız da vaxtında və düzgün istiqamətləndirilməlidir. Ruhumuzun bu bənzərsiz qidası ovqatımızın yüksəlməsinə də təkan verir. Günel İlqar, Fərid Ələkbərli, Könül Məmmədova, Trisər.